Üzüm çox illik, odunlaşmış liana bitkisidir. Aprel-may aylarında çiçəkləyir, iyul-oktyabr aylarında isə meyvəsi yetişir. Mədəni üzümün yüzlərcə çeşidi yaradılmışdır. Üzüm orqanizmdə ümumi möhkəmləndirici, həmçinin iltihab əleyhinə yüngül bəlxəm təmizləyici, sidik qovucu, öd qovucu və işlədici təsir göstərir. Qan yaranma proseslərini və maddələr mübadiləsini yaxşılaşdırır. Xolesterolun orqanizmdən xaric olmasını təmin edir. Üzüm aterosklerozda, xroniki bronxitdə, bronxial astmada, xronik qastritdə, hepatitdə, xolestitdə, qəbizlikdə, babasildə, xroniki polifildə, padagorda, həmçinin hipo və avitaminozlarda tədbiq edilir. Bu məqsəddə üzümün təzə dərilmiş və ya qurudulmuş meyvəsindən yeyilir. Təzə şirəsini qəbul edirlər. Müalicəyə başlayanda üzümün şirəsini gündə 2-3 dəfə, hər dəfə 50 ml qəbul edirlər. Sonra hər 3 gündən bir dozanı 50 ml artırırlar və 250 ml-ə qədər çatdırırlar. Üzümlə aparılan pəhriz müalicəsi 1,5 ay ərzində davam edir və meyvəsinin qəbulu gündə 2 kg-a çatdırılır. Şəkərli diabetdə, pirlənmədə, mədə və 12 bağırsaq xronlarında, çəkinləşmə dövrəsində, ağciyərin iltihabı proseslərində, hipertoniya və ödəmlərdə müşahidə olunan ürək çatmamazlığında, bağırsaqlarda, qızdırma prosesləri düzənlikdə üzümdən istifadə etmək olmaz.